Salam əziz balalar, hər birinizi xoş gördük. Necəsiz? Ümid edirəm ki, yaxşısınız gözəl balalar. Bugünlər mən sizə 4-cü sinif riyaziyyat dərsliyindən ümumiləşdirici tapşırıqlar izahını verəcəm. Elə isə gəlin, vaxt itirmədən keçək tapşırıqlarımıza. Birinci tapşırığımıza deyir ki, Elşən təyyarə modeli hazırlamaq üçün 40 rəngli kağız aldı. O aldığı bütün vərəklərin 4-də 3 hissəsini işlətdi. Elşən neçə rəngli vərək işlətdi? Məsələ bir yazaq. Əvvəl şərtimizi quraq. Nə deyir bizə? Aldı 40 vərək. İşlətdi. Dörddə üç hissəsi. Sualımız, birinci sualımız belədir. Elşən neçə rəngli vərək işlətdi? Rəngli vərək işlətdi. İkinci sualımız belədir. Qalan vərəklər, yeni model hazırlanan vərəklərin 5-də 2 hissəsi qədərdir. Gəlin, əvvəlcə birincisini həll edək. Həllini yazıq, sonra ikinci suala keçərik. Həlli. 40 vərəqim vardı. 4-də 3 hissəsini işlətmək nədir? 40 vərəqi 4 yerə bölünür. Vurulur 3-ə. 40-ı 4-ə bölsək 10, 10-u çağırsaq 30. Cavab alırıq ki, 30 vərəq işlədib. İşlədib. İkincisinin şərtinə keçək. İkincidə nə deyir? Qalan vərəqlər yeni modelə lazım olan vərəqlərin 5-də 2 hissəsi qədərdir. Yeni təyyarə modelinə neçə vərəq kağız lazımdır? Qalan vərəqlər, deməli, ikincidə qalan vərəqlər yazaq. Yeni modeli 5-də 2 hissəsi qədər. Modelin 5-də 2 hissəsi. Yeni təyyarə modelinə neçə vərək kağız lazımdır? Modelinə. Yeni təyyarə modelinə neçə vərək kağız lazımdır? Sualımız belədir. Gəlin keçək həllinə. Mən 40 vərəqim var idi. Onu da 30 dənəsini işlətdim. Neçəsi qaldı? 10. Deyir bu 10-un. Deməli, 5-də 2 hissəsi qədər. Deməli, qalan vərəqlər yeni modelin 5-də 2 hissəsi qədərdir. Yəni, bu 10 vərəq hansısa bir modelin, yeni bir modelin 5-də 2 hissəsi qədərdir. 2-yə bölüb, vuracaq 5-ə, eləyəcək 25. Siz bunu daha yaxşı başa düşmək üçün, belə də özünüz üçün çəkə bilərsiniz. 5 yerə bölün 1, 2, 3, 4, 5. 5-dən deməli, ikisi 10-dursa, 12 yerə böləndə 5 düşür. Yəni, burada anlamalı olduğunuz odur ki, hissəsinə görə ədədi tapırsınız. Ədədin hissəsi tapılmır, ikincidən söhbət gedir. Hissəsinə görə ədədi tapırsınız və cavabı tapırsınız ki, cavab 25. 25 fərq. Keçək məsələ 2-yə. Məsələ 2-mizdə nə deyir? Nadirin 20 manat pulu var. Nadir pulunu Zəhranın pulunun 5-də 4-ü qədərdir. Zəhranın neçə manat pulu var? Nadir
Biz bilirik ki, Nadirin 20 manatdır. Nadirin pulu Zəhranın pulunun 5'de 4'ü qədərdir. Nadirin pulu. Nadirin pulu Zəhranın. Zəhranın pulunun 5'de 4'ü qədər. Qısa yazıram maksimum. Zəhranın neçə manat pulu var? Zəhranın neçə manat pulu var? Sualımızı yazdıq. İndi gəlin keçək həllinə. Baxın, bunu həm misal şəklində də həll edəcəm sizin üçün, həm də ki, tam isə modelinlə də başa salım ki, deməli, Nadirin 20 manat pulu var, bu heç bilirik. Zəhranın pulunun 5'de 4'ü qədər, Zəhranın pulunu siz bilmirsiniz nə qədərdir. Həmin pulu 5 yerə bölün. 5 yerə böldünüz mü? Sonra o pulun 1, 2, 3, 4, 4 hissəsini götürün. Nə qədərdir? 20 manatdır. Həmin 20 manatı, baxın, 4 yerə bölün. 4 yerə bölsəm nə düşər? 5. Həmin 5'de 4'e vursam, 5'de 5'e vursam, nə edəcək? 25 edəcək. Yəni, qısacası, bunun misal kimi həll etmək, 20'ni bölürük, 4'e vururuq, 5'e eləyir, 25. Cavab 25. 25 manat. Məsələ 3. Şəhər parkında 21 qovaq, 36 küknar ağacı var. Qovaq ağaclarının 3-də 1-i, küknar ağaclarının isə 4-də 2-i bu il əkilibdir. Bu il parkda neçə ağac əkilmişdir? Gəlin şərtini quraq. Gəlin əvvəl şərtində bizə nələr məlumdur? Qovaq. Qovaq ağacından 21-dir. Küknardan 36, 21 ağac, deməli qovağın 3-də 1-i, 3-də 1-i, küknarın isə 4-də 3-ü. Bu il əkilibdir. Sualımız belədir. Bu il parkda neçə ağac əkilmişdir? Neçə ağac əkilmişdir? Sual şərt qoyuruq. Keçirik həllinə. İndi deməli, qovaq 21 dənə idi. Qovağın deməli 3-də 1-i deyirsə, yəni 21-i bölürük 3-ə, vururuq 1-ə. 21-i 3-ə bölündə 7, 7-in 1-ə vuranda 7. Küknar nə qədər idi? 36. 36-nın neçəsi idi? 4-də 3 idi. Yəni 4-ə bölürük, vururuq 3-ə. 36-nın 4-ə bölündə 9, 9 dəfə 3-üm 27. Sualım isə bu il neçə ağac əkilmişdir? Yəni 27 ilə 7-ni toplayaram. Eləyər 34. Cavab isə 34 ağac. Bu şəkildə qeyd edirsiniz. Keçirik məsələ 4-də. Məsələ 4-də bizdən nə istəyir? Baxaq. Piktoqram aliyənin muncuqların rənginə görə sayını göstərir. Piktoqrama görə məsələləri hər dediyim. Birincidə deyir ki, hər rəng muncuqdan neçə dənədir? Gəlin baxaq. Birinci sualımızı həll etməyə çalışaq. Birinci sualımızı gəlin rəngləri yazaq əvvəlcə. Qırmızı, mavi, sarı, yaşıl, ağ, qara. Gəlin baxaq.
Bizə burada bir dənə qeyd aparıb. Nə deyir? Deyir ki, bir dənə muncuğun 4 bir silindirin, deməli 4 muncuq deməkdir. Silindirə qırmızıda sayaq görək. Qırmızıda neçə silindir var? 6 ədəd. Və hər biri 4-dürsə 6-nı vuracağam nəyə? 4-ə. 6 dəfə 4-üm 24. Sonra maviyə keçirik. Mavi 4 dənədir. Hər birində 4-dürsə 4-ü 4-ə vuranda 16. Sarıdan baxıram. Sarı 9 ədəddir. Vururam 4-ə eləyir 36. Yaşıldan baxıram 5 dənədir. 5-i vururam 4-ə 20. Ağdan 8 dənədir. 8-i vururam 4-ə 32. Qaradan 3 dənədir. 3-ü vururam 4-ə eləyir 12. Hər bir muncuğun sayını tapdım. Birinci sualda bunu istəyirdi. İkinci sualımıza keçək. İkinci sualda bizə nə deyir? Sarı muncuqların yarısı kürə, üçdə biri kub, qalanları isə silindir formasının. Silindir formalı neçə sarı muncuq var? Sarı muncuqların yarısı kürə, üçdə biri kub. Gəlin baxaq. Sarı muncuq nə qədər idi? Sarı muncuq. Sarı muncuq 36 ədəd. 36 ədəd. Yarısı kürə. Yarısı kürə. Üçdə biri kub. Qalan silindir. Silindir formalıdır. Gəlin baxaq görək silindir formasında. Sualımız belədir. Silindir formalı. Formalı neçə sarı muncuq var? Neçə sarı muncuq var? Sual belədir. Gəlin keçək həllinə. Sarı muncuğun deyir o 36-nın yəni yarısı kürədir. Yarısı nə deməkdir? 2 yerə bölüyü. 36-nı 2 yerə bölsək 18. Qabağından yazıram kürə. 3-də 1 kub, yəni 36-nın 3-də 1-ini tapacağam. 36-nı verəcəm 3-ə vuracağam 1-ə. 18-in yox, 18 kürədir. Bizə elə demir. Bizə nə deyir? Deyir ki, 3-də 1-i kub. 3-ə bölsəm edər 12. İndi bizdən qalanda deyir silindirdir. Mən 18-lə 12-ni toplayaram. Bunu kubu yazaq. 18-dən 12-ni toplayaram. Eləyər 30. İkisi birlikdə bunların oldu 30. İkisi birlikdə 30. Mənim ümumi nə qədər muncuğum vardı? 36. 36-dan da 30-u çıxsam yerdə qalan həmin o silindiri nə edərəm? Tapmış olaram. Silindir. Cavab 30. Cavab 6. 6. Sonra keçək indi 3-cü suala. 3-cü sualda bizə nə deyir? Aliyə qara, mavi, yaşıl rəngli muncuqların 3-2 hissəsindən boyunbağı düzəldir. Bu boyunbağda neçə muncuq var? Gəlin Aliyənin qaradan nə qədər idi? Mavidən, yaşıldan. Deməli, qara neçədə nə idi? 3-də nə idi? 3-ü vurduq 4-də elədi 12. Sonra mavidən nə qədər idi? Mavi. Gəlin baxaq maviyə. Deməli, mavidən 4 ədəd idi. 4 dənə idi. 4-ü 4-ə vurmuşduq. 16. Sonra keçirik yaşıla. Yaşıla baxaq. Yaşıldan neçə dənə idi? 5 ədəd idi. 5-i vurmuşduq 4-ə. Əgər yadınızdasa 20. İndi bunların istəyir bizdən deyir 3-də 2 hissəsindən boyunbağı düzəldiblər. Boyunbağı. Üçdəki hissəsindən. Üçdəki hissəsindən. Düzəldilibdir. İndi sualımız belədir ki, bu boyunbağda neçə muncuq var? Bu boyunbağda. Neçə muncuq var? Sual. Nə keçək həllinə?
Birinci əvvəl mən görüm nə qədər əlimdə muncuğum var. 12 üstəgəl 16, üstəgəl 20, edər nə? 48. Demək 48 muncuğum var. 48-in də 3-də 2 hissəsi nə deməkdir? 3-ə bölürəm, vururam 2-yə. 18-i 3-ə vurub 2-yə vuran, 3-ə böləndə 2-yə vuranda nə eləyir? 16-ın altında 2-yə vuranda 32. Cavab oldu nə? 32. 32 muncuq. Keçək indi 4-cü suala. 4-cü sualı bizə nə istəyir? 4-cü sualı deyir, hansı rəng muncuğun 3-də 2 hissəsi 24 dənədir? 3-də 2 hissəsi 24. Nə deməkdir? Yəni 24-ü nə edəcəm? Böləcəm 2 yerə, vuracam 3-ə. 24-ü 2 yerə bölsəm 12, 12-ni vursam 3-ə 18. Bax, hansı bir muncuq, baxın, fikir verin, hansı bir muncuğundur. 3 yerə bölüb, onun deməli, 3-də 2 hissəsi nədir? 24. 24-ü 2 yerə bölsəm 12, 12, deməli, hər bir hissəsi 12 imiş. 3 dənə də 12, 18. Tapdıq ki, 18. Baxırıq ki, 18 olan, yəni ki, deməli, bir dəqiq. Deməli, burada 12, 3 dənə də 12, 36. Cavab tapdıq 36. 36 da biz gedib indi baxsaydıq bayaqlarım yazdığımızda 36 hansıydı? Sarı rəngi idi. Yazırıq ki, cavab sarı muncuq. 36, sarı. Cavab hissəsini yazırıq. Sarı. Sarı rəng. Keçirik məsələ 5-ə. Məsələ 5. Eldarın 90 manat pulu var. Bu məbləğ 9 dənə kağız pulladır və bu pul və bunların 9-a 4 hissəsi 5 manatlıqdır. Deyir ki, Eldarın qalan pulu hansı kağız pulladır? Eldarın varıdır. Əvvəl şərtini yazaq. Şərti 90 manat. Kağız pul, kağız pul 9 ədəd. 9 ədəddir. Və bunların 9-da 4-ü 9-da 4 hissəsi 5 manatlıq. 5 manatlıq. Bunların deməli 9-da 4 hissəsi 5 manatlıqdır. Sual verir ki, Eldarın qalan pulu hansı kağız pullardadır? Eldarın qalan pulu hansı kağız pullardadır? Keçək indi həllinə. Eldarın deməli 9 dənə kağız pulu var. Deməli burada kağız pul var yazmağa bir dəqiqə. Düzəliş edim burada. Şərt yazıb qabağında birbaşa yazmışam. Var 90 manat. Başına da yazın şərti. Deməli 9-un 4-də 9 ədəd pulun 9-a 4-ünü tapırıq. Yəni 9-u bölürük 9-a, vururuq 4-ə. Edir 4 dənə. 4 dənə 5 manatım nə deməkdir? 4-ü vuram 5-ə eləyir 20 manat. Bunun 20 manatı 5 manatlıqlarla olandı. Mənim pulum ümumi nə qədər idi? 90 manat idi. 90-dan 20 çıxsam qalır 70. İndi mənə sual verir ki, qalan pul hansı kağız, hansı pullarlandır? Deməli, əgər mən
9 dənə puldan 4-ünü neçə eləmişəmsə 5 dənə qalmalıdır. 5 dənə kağız pul. Kağız pul olmalıdır. Deməli mən 4 dənə 5 manatlıq 5 manatlıq 9 dənədən 4-ünü çıxdıq qaldı 5 dənə kağız pulu qalıbdı və 70 manatı. Deməli 5 dənə o kağız puldan 70 manat eləməliyəm. Məsələsi üçün gəlin baxaq. Üstə gəl 20 manat, üstə gəl 10 manat, üstə gəl 10 manat, üstə gəl 10 manat. Edər nə? 70 manat. Deməli bizdən soruşulan sual hansıydı? Elların qalan pulu hansı kağız pullarladı? Cavab 2 dənə 20 20 manat 3 dənə 10 manat. 10 manat. Bu şəkildə həll edirsiniz. Sonra keçirik növbəti məsələyə. Məsələ 6. Məsələ 6 da bizə nə deyir? Bir torbada 24 qəpik var. Onların 4-də 3-ü 5-də 3 hissəsi 5 qəpiklikdir. Başqa bir torbada 52 qəpik pulun 4-də 3 hissəsi 5 qəpiklikdir. Sualımız belədir. A. Hər iki torbada eyni sayda 5 qəpiklik var. Fikri doğrudumu? Gəlin baxaq. Birinci yazaq. Birinci torbada. Birinci torba. 24 qəpik. Qəpiyin nə qədərdir? 4-də 3 hissəsi. 4-də 3 hissəsi. Hissəsi 5 qəpikli. İkinci torbada. 52 qəpiyin. Dörtdə üç hissəsi. Dörtdə üç hissəsi. Beş qəpiklikdir. Sualımız belədir. A-da. Hər iki torbada eyni sayda. Baxaq. Hər iki torbada. Eyni sayda. 5 qəpiklik. Var. Fikrim. O sual. Gəl həllinə keçək. Deməli 24-ün 4-ə böləcəyik, vuracağıq 3-ə. 6 6 3 18. 18 dənə 5 qəpiklikdir. Digərində 52-ni bölürük 4-ə, vururuq 3-ə. 52-ni 4-ə bölüb 3-ə vurduğum zaman 13 13 3-ə vursam 39 dənə. Deməli, baxıram ki, cavabı sual doğrudur, xeyr. Cavab, xeyr. Birində 18 dənə, birində 39 dənə. İkinci B-yə keçirəm. B-də sual nədir? Hər torbadakı 5 qəpikliklərlə pul məbləğini tapın. Biz bilirik ki 18 dənə birindədir. O zaman həllində 18 dənəni vururam 5-ə. Tapıram cavabı 90 qəpik. Daha sonra digərində neçə dənə idi? 39 dənə idi. 39-u vururam 5-ə. 45 deməli 45-i 5 yazırıq. 4 yadda 3 dəfə 5 15 19 qəpik. 195 qəpik cavab. 90 195 qəpik.
Bugünlük bu qədər. Hələlik, əziz ballar.